Azərbaycan xalqının müəmməl lideri Heydər Əliyevin 101 illiyinə həsr edilən silahlı özünü müdafiə üzrə Sumqayıt şəhər polisi idarəsinin açıq çempionatı keçirilib. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Çıxış edən Sumqayıt şəhər polis idarəsinin rəisi Fəqan Azadəliyev qeyd edib ki, Ulu öndər Heydər Əliyevin rəhbərliyi ilə respublikamızın iqtisadi, sosial və digər sahələrdə böyük uğurlar qazandığı illər Daxili İşlər Nazirliyinin tarixinin ən mühüm mərhələ kimi düşüb. Bu dövrdə ümumilli lider böyük uzaqgörənliklə daxili işlər orqanlarının təşkilati və ideoloji cəhətdən möhkəmlənməsi, sıralarının saflaşdırılması, peşəkar kadrların irəli çəkilməsi ilə bağlı mühüm qərarlar qəbul edib. Prezident İlham Əliyevin 2003-cü ilin oktyabrında Azərbaycan Cümhuriyyətinin prezidenti seçilməsi ilə ölkəmiz inkişafının yeni mərhələsinə qədəm qoydu. Sabitlik isə gələcək uğurlara və yüksəlişə doğru inamla irəliləyən müstəqil dövlətimizin rəmzinə çevrildi. Azərbaycan Polisi güclü maddi-texniki bazası, ictimai asayişin, qanunçuluğun və hüquq qaydasının qorunması üzrə dəqiq təşkil edilmiş sistemi və peşəkar kadr korpusu olan vahid mərkəzləşdirilmiş hüquq mühafizə orqanıdır. Daxili İşlər Nazirliyinin İdman cəmiyyətinin rəisi Məvlud Mərliyev diqqətə çatdırıb ki, bu gün Azərbaycan publisikanın prezidenti İlham Əliyevin diqqət və qayğısı sayəsində. Davamlı inkişafda olan daxili işlər orqanları ölkədə cinayətkarlığa, onun transmillli növlərinə qarşı mübarizədə, asayişin və təhlükəsizliyin təmin olunmasında önəmli xidmətlər ilə seçilir. Abşeron Xəzər Regional Gənclər və İdman İdarəsinin rəisi Telman Carimov idmana göstərilən diqqət və qayğıdan danışıb. Daha sonra yarışa start verilib. Sumqayıt şəhər polisi idarəsinin şöbə və bölmələrindən ibarət 6 komanda mübarizəyə başlayıb. Ümumilikdə 36 polis əməkdaşı qəlib adı uğrunda mübarizə zaparu. Yarışın sonunda qaliblərə kubok, medal və fəxri fərmanlar təqdim edilib. Bildirək ki, milli maraqları, dövlət sıhıq mənafeylərini daim uza tutan daxili işlər orqanları Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali baş komandanı İlham Əliyevin ölkəmizin davamlı inkişafı naminə həyata keçirdiyi mühüm tədbirlərə, vətəndaşlarımızın təhlükəsiz səyahətinin, asayişin qorunması işinə bundan sonra da layiqli təhfiələr verəcək. Elvin Qudratov, şamstan fikrətli Elbrus İsmayilov bu gün informasiya proqramı üçün